Son günlər sosial şəbəkələrdə başda Prezident İlham Əliyev olmaqla Azərbaycan hakimiyyətinə qarşı söylədiyi tənqidi fikirləri və etirazları ilə gündəmdən düşməyən Hollandiyada yaşayan həmyerlimiz bloger Orduxan Teymurxan bu dəfə polis işçiləri tərəfindən saxlanılan bacıları ilə telefon danışığını paylaşıb. Görüntülərdə Orduxanın bacısı ona yalvararaq xahiş edir ki, bu etirazlara son qoysun. Orduxan isə bacısına cavabında telefonu polis məmuruna verməsini tələb edir. Orduxan bildirir ki, polislər bu addım atmaqla heç nəyə nail ola bilməyəcəklər və o bu görüntülər vasitəsilə onları beynəlxalq məhkəməyə verəcək. Qeyd edək ki, fevralın 18-də Orduxanın yaxınları saxlanılıb və polislər ona zəng edərək fəaliyyətinə son qoymağı tələb ediblər. Adını açıqlamayan polis əməkdaşı Orduxana sən kişi olsaydın bacılarını bura gətirməzdik deyir və onu hədələyir. Sözü gedən görüntüləri sizə təqdim edirik. Bəli. Alo. Bəli. Orduxan, mənim, var. Hə. Qarşı deyirəm, bu hərəkətlərin içərisində qazan olasın. Qoruz verməsin, qurban olsun. Hə? Ay qardaş. Orduxan, sən? Bəli, bəli. Alo. Bəli. Orduxandır. Orduxan, sən? Bəli. Hə? Bəli. Orduxan. Bəli. Xahiş edirəm, sən? Ha, nə istəyirlər eləsinlər? Ha, polisə ver, o sizi oraya aparan polisə ver telefonu. Sudaba, polisə ver, polisə sizi aparan polisə. Bu Azərbaycan xalqının Azərbaycana olunan bir terrordur. Eşidirsiniz məni? Eşidirsiniz məni? Ha, hamısını qoyacam televizor. Bunu götürüb gedəcəm beynəlxalq məhkəməyə. Bax, bu yazıları, mənim bacılarımı terror eləyirsiniz, döyürsünüz, təcavüz edirsiniz. Hamısını qoyacam beynəlxalq məhkəməyə. İlham Əliyevi verəcəm beynəlxalq məhkəməyə. Alo. O polisə verin, məndən danışmayın, o polisə verin, sizi döyən polisə verin, sizi döyən polisə. Orada kişi varsa məndən danışsın. Ha, nə deyirlər polisdə? Ha, o polislər Azərbaycanlıdır, erməni. Alo. Yanımdadılar, buradadılar. Ha, o polislər telefonu aç, qoy qulaq assınlar. Bizim anamızı, bacımızı da Qarabağda ermənilər elə tutub aparırdılar. Qarabağda, Cəbrayılda, Ağdamda, Füzulidə. İndi mənim bacılarım Azərbaycandadır, Bakı şəhərində və o polis də deyir ki, mən Azərbaycanlıyam, mənim bacılarım da Azərbaycanlıdır. O bacılarımı ay polis, eşidirsən, verirəm sizə. Və sabah da bir video paylaşacağım, deyəcəm ki, mənim bacılarımı Azərbaycanda ermənilər girov götürüb. Bildiniz? İndi o bacılarımı verirəm, sizə nə inirsiniz eləyin, yaxşı? Eşidirsiniz? Hə, bax, o bacılar, sabah video çəkəcəm, gedəcəm Amnesty International-a, Den Haq məhkəməsinə. Deyəcəm ki, mənim bacılarımı Bakıdakı ermənilər tutublar, onlara xilas eləyin. Razısınız belə? Sən qeyrətli oğlan olsan? Hə. Sən qeyrətli oğlan olsan, mənim bacımı tutub aparmazsan. Kişisən sən. Sən kişi olsan,
sənin bacını bura gətirmərik. Hə? Mən kişiyəm. Hə? Əgər mənimlə işiniz varsa, gəlin məni burada tutun. Bax görün, amma orada məni bir dəfə tutmuşdunuz, kişi kimi tutmamışdınız, be qeyrətlər. Mənim anamı öldürdünüz siz orada. O da olacaq, daha rahat olun. Anamı öldürmüşsünüz, anamı öldürmüşsünüz. Aman, amma siz kişisinizsa ana bacıya bulaşmazsınız, məni burada tutarsınız. Yaxşı, mən səni başa düşdüm, rahat olun, səni gətirin, sağ olun. Ha, heç yerə də gətirə bilməyəsin. Onu baxarım, sağ olun. Davay, sağ olun.